Əsgərlər çox nadir hallarda öz komandirlərini yadda saxlayırlar. O da çox nadir komandirlərdən idi. Qədim və şərəfli tarixə malik Azərbaycan xalqı da öz azadlıq və istiqlaliyyəti uğrunda əsrlərlə mübarizə aparmış, onun naminə minlərlə oğullar şəhid olmuşdur. Bugünümüzün qəhrəmanlıq tarixini bəzəyən oğullarımız isə son dövrlərin Qarabağ savaşının qəhrəmanları, ölümləri ilə ölümsüzlüyə qovuşan şəhidlərimizdir. Azərbaycanın qəhrəman oğullarından biri 14 iyulda Tovuz istiqamətində gedən ağır döyüşlərdə qəhrəmanlıqla şəhid olan Azərbaycan ordusunun general-mayoru Polad Həşimovdur. Müharibədə döyüş də var, şəhidlik də. Ancaq vətənə görə döyüşmək lazımdır. Bu döyüşlər silahlı qüvvələrimizin bir daha öz üstünlüyünü təsdiq etdi. Bu əməliyyatın milli ordumuzun şanlı tarixində öz yeri olacaq. Polad İsrailoğlu Həşimov 2 yanvar 1975-ci ildə Qəbili rayonunun Vəndam kəndində doğulmuşdur. Sonradan ailəsi ilə birlikdə Sumqayıt şəhərinə köçmüşdü. 1992-ci ildə Sumqayıt şəhər 34 nömrəli orta məktəbi bitirmişdir. Həmin il Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olmuş, 1995-ci ildə buranı mutatıcı ixtisası üzrə bitirmişdir. 1992-ci ilin dekabr ayında Ağdam rayonunun Mərzili və Novruzlu kəndlərinin müdafiəsində Füzuli rayonunun kəndlərinin azad edilməsi ilə nəticələnən uğurlu əməliyyatlar keçirmiş, 702-ci mutatıcı briqadanın hazırlığında iştirak etmişdir. Həmçinin 1994-cü ildə Türkiyənin İstanbul şəhərində yerləşən Tuzla Piyada Okulunda 3 aylıq kurs keçmiş, hərbi təhsilini təkmilləşdirmişdir. Həmin ilin fevral ayında Murov Dağı silsiləsində Güzgü, Köroğlu Dağı və Ömər yüksəkliklərinin alınması uğrunda vuruşmuşdur. 1995-2017-ci illər ərzində mutatıcı takım komandiri vəzifəsindən hərbi hissənin komandiri vəzifəsinə də yüksəlmişdir. 2014-cü ilin iyul ayında Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Hərbi Akademiyasına daxil olmuş, hərbi idarə etmə ixtisaslaşması üzrə magistr elmi ixtisas dərəcəsi almışdır. 2017-ci ilin aprel ayından şəhid olduğu günədək hərbi birlik komandirinin birinci müavini, qərargah rəisi vəzifəsində xidmət etmişdir. Polad Həşimov bir çox medal və ordenlərə layiq görülmüşdür. 14 iyulda erməni işğalçılarına qarşı döyüşlərdə qəhrəmanlıqlar göstərərək şəhidlik zirvəsinə yüksələn general-mayor Polad İsrailoğlu Həşimovun xatirəsi xalqımız tərəfindən daim xatırlanacaqdır. Allah rəhmət eləsin.